Biz yepyeni mevsime başlayırız. Görürsünüz ki stüdyomuzda da yepyeni değişikliklerimiz var ki bütün bunların her biri sizin için olacak. Her defa burada sizin için yemekler kazandırdık. O yemeklerin reseptlerini öğrenirdiniz. Bunlar sizin için bir kazanç olurdu ama pul kazanmak lazımdı. Pul kazanmak kimin için asan, kimin için çetin, kimin için çok rahat. Biz sizin için hem rahat, hem asan, hem de eğlenceli yolunu təqdim edirik. Böyle ki, her hafta hansısa bir aile 2000 manat kazanacak. Necə kazanacak? Sadece olarak aile üzvlərindən biri yaxşı yemeği pişirə bilirsə, diğer aile üzvüyle birlikte gelir bura. Ve burada benim təqdim etdiyim yemeklerin esasında farklı yemek pişirecek. Farklı deyirken bizim qeyri-adi yemek isteğimiz yoktur. Ənənəvi bildiğiniz yemekler de pişirebilirsiniz. Adeten evden neler pişirirsiniz? Bak onlar da pişirebilirsiniz. Əsas odur ki o lezzetli, dadlı olsun. Çünkü veriliş esnasında ben sade bir sual vereceğim. Həmişəki kimi Ayndırabadi suallardan yok ha. Çok sade bir sual vereceğim. 404-3110 əlaqə nömrəsinə. Bax siz tamaşaçı zəng edəcək. Suala cevap vereceksiniz. Növbəti gün burada münsif siz olacaksınız. Münsif olmaq da elə-belə bitməyəcək. Çünki siz de münsif olmaqla həm də bizdən məbləğ kazanacaksınız. Bizim de size bir hediyemiz olacak. Ne kadar olacak bunu bura gələn də biləcəksiniz. Ama bizim verilişdə burada iştirak etmək üçün düzdür, qeydiyyatdan keçənlər çoxdur. Çox ailələr qeydiyyatdan keçdilər. Onları bir-bir burada görəcəksiniz. 050-259-59-71 WhatsApp nömrəsinə yazırsınız, qeydiyyatdan keçirsiniz. Gəlirsiniz Xəzər televiziyasından, burada kastingi olan kastingdən keçəndən sonra isə mənimlə bax burada mətbəxin ağasında iştirak edəcəksiniz. Qutuların içərisində sadə ərzaqlardır. Sadə ərzaqlardan fərqli, ləzzətli yeməklər hazırlayırsınız və sonda qiymətləndirmədən sonra da günün əsas məbləği təyin olacaq. Əsas məbləğ 1000 manatdan başlayır və 5 gün ərzində hər gün lövhələr açılacaq. O lövhələrin, hamısı açılmayacaq, o lövhələrdən yalnız biri açılacaq. Bura gələn münsifimiz lövhələrdəki nömrələrdən, lövhələrdəki meyvələrdən sevdiyi meyvənin adını çəkəcək, sevdiyi meyvəni seçəcək. O meyvəni açacaq, arxasında hansı məbləğ olarsa, həmin o məbləğ əsas məbləğin üstünə gələcək. Və sonda siz 2000 manatı buradan apara bilərsiniz. Odur ki, gəlin, siz də iştirak edin, yarışın. Çox ailələr müraciət etdi. Onları yüzlərlə ailənin içindən seçdik. Niyə seçdik? Hansı özəlliklərini, hansı xüsusiyyətlərini görə, hansı daha gözəl bacarıqlarına görə idi? Bax, bunları onlar bura gəldikdən və bu həftə ərzində iştirak etdiklərindən sonra siz də əmin olacaqsınız, siz də biləcəksiniz. Və beləliklə, yepyeni mövsümdə, yeni formatda, qazanclı formatda ilk ailəni bura dəvət etmək istəyirəm. Məlikovlar ailəsi, buyurun. Zar Məlikov və Gülnar xanım Məlikova həyat yoldaşı. Hoş gördük. Bir ailə olaraq buradadılar. Hoş gəlmişsiniz. Zar, təbrik edirəm. Əvvəlcə təbrik edirəm. Çünki belə bir yarışda, belə bir oyunda iştirak etmək özü bir qazancdır. Bunu indi verilişimizin adını yüksəliyi üçün deyəm, həqiqətən də böyük bir qazancdır. Çünki ən azından 2000 manatı bir həftəyə qazanmaq asan iş deyil. Çətin məsələdir. Gülnar xanımın bacarığına həyat yoldaşı bələddir. Zahar deyir ki, mən əminəm ki, mən Gülnar xanımın hesabına bax burada həftənin sonunda 2000 manatı 100%. 100%. Bu əminliyi artıq var sizdə. Məlikovlar ailəsi haqqında bir balaca, yox, daha ətraflı məlumat alaq, tanış olaq. Salam, biz Məlikovlar ailəsi, 4 ildir ailəlik, bir övladımız var həyat. Elanı Xəzər TV-də görmüşük, qərara gəldik ki, qatılaq. Yarışmaya qatılmaqla məqsədimiz qalib olmaqdır, biz burada varıqsa artıq qalib bizik. Yəni, yoldaşıma güvəndiyimə görə, hesab edirəm ki, qalib olarıq da biz. Mətbəxtdə çox vaxt yeməklər bir yerdə hazırlayırıq, bir-birimizə kömək edirik. Mən yemək hazırlayıramsa, o salatı hazırlayır. Yoldaşımın əl dadını güvənirəm və hesab edirəm ki, mükəmməl bir şey alındıram. Zaur həmişə ət yeməklərini çox sevir, ət yeməklərinə üstünlük verir. Mən onun üçün ət yeməkləri hazırlayıram, sevə-sevə yeyir, lakin sulu yeməklərimi heç bəyənmir. Sulu yemək pişirməsi daha yaxşı olar.
Məncə sulu yeməyi sevməməyin səbəbi mən deyiləm. Düz ola bilər duzunu mən yeməyi çox tökürəm. O da çox sevgidən irəli gəlir. Çox sevdiyim üçün duzlu edirəm yeməkləri. Arada deyir ki, mamamdan da yaxşı pişirirsən. Qalib olduğumuz halda uduş məbləğini yəqin ki, yoldaşıma verərəm də, özü bilər, hara işlədər. Bildiyim qədərilə bizim rəqiblərimiz gəlin qaynanadır. Görün, gəlin necə özünə güvənmir ki, qaynasın köməyə çağırıb, amma yenə də biz qalib olacaq, bu yarışmanın qalibi bizik. Mətbəxin ağasında həftənin ağası bizik. Sujetdə belə məlum oldu ki, çox iddialısınız. Bəli. Doğrudan da buradan qalib olaraq getmək istəyirsiniz. Kim kimi arxayındır? Mən yoldaşıma. Günlər hamı yerini hissə. Bütün yük mənim üstündədir. İnşallah ki, kimin bizimdir. Amma burada təkcə siz yemək bişirmirsiniz. Həm də zar yemək hazırlayacaq sizinlə birlikdə, sizə kömək edəcək. Deyəcəksiniz ki, kartof su, kartof soyacaq. Deyəcəksiniz ki, ət doğra, ət doğrayacaq. Deyəcəksiniz ki, bazarlığı sən elə mən hazırlayayım, amma bazarlığa ikiniz də gedə bilərsiniz yeri gəlmişkən. Və bazarlıq demişkən də, bazarımızla sizi daha ətrafı tanış edəcəm, amma birazdan, çünki ikinci komandanı, ikinci ailəni də bura dəvət etmək istəyirəm. Onlar Hüseynovalar ailəsidir, Hüseynova bacıları deyil. Hüseynova, gəlin və qaynanadır. Buyurun, xanımlar, gəlin. Maraqlı bir nas da var. Nədir? Gəlin görək. Hoş gəlmişsiniz xanımlar. Çox sağ olun. Həyəniz rozulu, bərəkətli olsun. Çox sağ olun. Rozulu olsun. Hüseynova. Qaynana. Qaynananın adı? Yeganə xanım. Yeganə xanım, Hüseynova yeganə xanım, Hüseynova. Yeganə xanım. Ha! Qaynana ilə gəlinin adı bilir, bir olarmış ha. Bizim aramızda deyənarsız, arzu tutarsız. Soyad da eyni, ad da eyni. Bacarıqlar necə, ay qaynana? Əla, süper. Gəlin deyir, ocağa çəkər. Çəkib, çəkməyib. Çəkir və yavaş-yavaş çəkir. İndi bu gün yeməyi kim pişirəcək? Mən pişirəcəm. O da kömək olacaq mənə. Deyir, qaynana evdədirsə, qazanın çömçəsi kimdə olmalıdır? Özümdə. Heç imkan vermirsiniz, ayaq gəlin danışsın. Bir gələndə bir kəlmə imkan verməmişsiniz ki, bir desin ki, salam eləyək ki, xoş gəlmişik. Gəlin sizin haqqınızda bir sujet var. O sujetdə də baxaq, daha ətraflı danış olaq. Salam, mən Yeganə xanım. Ağanın verilişini televizordə görüb, gəldimə dedim ki, ay qızım, gəl gedək biz də bu verilişə qatılaq. Salam, mən Hüseynova Yeganə, 10 ildə ailəliyəm, 2 övladım var. Qaynanamla verilişə qatılmaqda məqsədim qalib olmaqdır. Ömrümün yarısını mən mətbəxdə keçirmişəm, xəmir yeməkləri, nə istəyirsiniz, hansı bölgənin yeməklərini istəyirsə mən bacarıram. Yeri gəlmişkən qaynanamın da adı Yeganədir. Biz qaynanamla çox gözəl komandayıq. Biz həm həyatda, həm də mətbəxdə bir-birimizi çox gözəl başa düşürük. Mən evdə qonaqlarımı ancaq öz yeməklərimlə, necə deyərlər, feyziyab eləmişəm. Qaynanamın çox gözəl əlqabiyyəti var, çox dadlı yeməklər pişirir. Ən çox pişirdiyi yeməklərdən biri də şahpulovdur və mən onu çox bəyənirəm. Mən eşitmişəm ki, bizlə yarışmaya cavan ailə qatılıb. Onlarda demək istəyərdim ki, zəhmət çəkib, vaxtınızı boş yerə hədər eləməyin. Mən sənin ay gəlin. Allah səni xoşbaxt eləsin. Mən sənin böyüyünlə yarışmaya gedərəm. Anonla, qeynanonla, nə bilim, kim istəyirsən onu ilə. Sən özün boş-boşu, öz vaxtını sərf eləmə yenə. Rəqiblərimiz udussa, günaha bir-birlərində görməsinlər. Onların günaha yoxdur. Sadəcə olaraq biz çox güclüyük. Sonda onu deyirəm ki, qalib biz olacaq, pulu da biz aparacaq. Gəlinlə lazım olan yerə xərcləyəcəyik. Heç kəs umutlu olmasın. Bu qədər. Sujeti izlədik. Əhsən deyirik hər iki komandaya. Yeganə xanım, özünüzə arxayınlıq daha yüksəkdir. Çox idealı danışmışsın. Yeganə xanım, Yeganə xanım arxayındır, yoxsa Yeganə xanım, Yeganə xanım arxayındır? Mən öz qaynınama arxayınam. İnşallah ki, biz də udacaq. İnşallah. İndi arxayınlıq daha çox qaynanaydı. Yəni, burada özünüzü həm də sığortalayırsınız. Demək olar. Demək olar ki, 5 gün buradasınız. 5 gün yarışacaqsınız. İnşallah. Və 5 günün sonunda kimin xalı, kimin nömrəsi daha çox qutuda olmuş olarsa, həmin komanda qalib olmuş hesab olunacaq və 2000 manata qədər pulu bizdən qazanmış olacaq. Odur ki, hər iki komandaya uğurlar arzulayıram və əvvəlcədən qaydalarla sizi danış etmək istəyirəm ki, sizə bir yeməyin hazırlanması üçün 40 dəqiqə vaxt verəcək. Rahat-rahat yeməyinizi hazırlayın. Və qaydalardan əsas şərtimiz odur ki, bazar hissə, bax bu hissədir.
Burada gördüğünüz her ne varsa, bak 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 bak, bak bu rafta, burada çöreğinden, terevezlerinden, burada hatta zeytundan, kereyağından, pendirinden, konservleştirilmiş terevezlerinden, Worcester sosundan tutmuş soya sosuna kadar, daha sushi çubuklarına kadar, makaronlardan dahi füsulisinden tutmuş risottasına kadar, üreğiniz ne istiyorsa, bak burada her bir şey var. Əsas məhsulları hər zaman mən verirəm. O məhsulun əsasında da nə bişirəcəyinizi siz təyin edəcəksiniz. 2 dəqiqə vaxtınız olacaq. Nəyə? Bu qutular açıldığı anla 2 dəqiqə vaxtınız gedəcək. O 2 dəqiqə ərzində nə edəcəksiniz? Həm fikirləşirsiniz, komanda özünüzlə məsləhətləşirsiniz və buradan çıxan 3 məhsulun əsasında bir yemək bişirməlisiniz ki, o yeməyin içində 3 məhsulun 3-ü də istifadə olunsun. 2 dəqiqə ərzində həm bazara gedəcəksiniz, bazarlığa gedəcəksiniz, həm də yemək haqqında fikirləşəcəksiniz. Mən sizə bazara getmək üçün də 2 səbət təqdim edirəm. Bəli. Və bu səbətlərə nə yığsanız, onlar sizindir. Bundan əlavə masanın üstündə ədviyyatlar, masanın üzərində əridilmiş kərəyağımız, duz, istiot, kağız dəsmal və dur yağlarımız da var. Bunlar artıq hazırdır sizin üçün. Və odur ki, 2 dəqiqə vaxtın getməsi üçün qutuları qaldırın və baxaq, görək burada nələr var. Həyəcan var? Yox, Yəqan xanım da həyəcan var, amma gəlin Yəqan xanım deyir. Yox, həyəcan. Məndə yoxdur. Onlar uşaqdır mənim yanımda. Mən neyim onlar üçün? Və qutuya hər ikiniz qutunu əlinizdə saxlayın, iki əlinizdən gözləyin. 3, 2, açın. 2 dəqiqə vaxt getdi. Düşünün, nə eləyə bilərsiniz? Nə hazırlayacaqsınız? Yəqan xanım, baxmırsınız, üstünə bişirəcəksiniz. Hala profesionaldır. Yaxşı, gördüm, maaş olur, baxan kimi tük. Mən bilirəm də nə eləyəcəm buradan. Nə qoymuşsunuz bura? Quzu əti var. Dərman, zəncəfir. Və bu nədir, alça qurusudur? Yox, albalı qurusu. Albalı qurusu. Aha, albalı qurusu. Qoyun əti və zəncəfir. Görək nələr götürürlər. Lazım 4 kartoşka. Dəqiqə yarım vaxtınız var. Bazarımızı dağıtınız. Ev yoxdur, nə olar? Çörəyini istəyir götürün. Soğan, çörək lazımsa çörək də götürə bilərsiniz. Burada dənlərdən, paxlanlardan. Yağlarla. Çörəyə də götürsünüz. Çörəyə qoyuram burada. Çörəyə hələ götürmə. Yaxarda. Vaxtımız bitir. Yağ budur. Bəli, kərəyağı odur. Amma masanın üstündə əridilmiş kərəyağı da var. Ondan istifadə edə bilərsiniz. Ondan istifadə edə bilərsiniz. Qab götürmə o vaxta da aiddir, yoxsa yox? Bu çörəkdən hər iki komanda istifadə edə bilər. Qazanı sonra götürək. Acı biber götürməyəcəyik biz. Götürüm acı biber. Zahar, soğan bir dənə də götür, balaca. Yox, hələ yox. Yox, hələ yox, hələ qazana ehtiyac yoxdur. Bunları götürürüz. Qırmızı biberdən bir dənə də götürəsiniz. Qırmızı biber bir də. Aha, bir saniyə. Gəcəyəcək, at oraya. Sonra, soğ, vaxt deyib. Baxdığımıza 10 saniyə qalıb. Pendir var, pendir. Pendir orada. O ki, xoğuş götürməyəm. Ah, pendir, orada. 5, 4, 3, 2, 1. Bax, tamamdır. O böyle girmedi, qaydır. İş arasında da ki, Yəqan xanım, bu böyle girmediyinə görə, bu yenidən qaydır öz yerində. Gördüm. Ona görə buna falan görəmlərin öz yerində. Bu burada qalır. İndi, gəlin baxaq görə, səbətlərinizdə nə var? Birinci, Məlikovlar ailəsində baxaq. Məlikovlar ailəsinin səbətində... Hər şey var. Hər bir şey var. Deməli, nələr var? Qırmızı uzun biber var. Soğan var, kartof var, balqar biberi, pomidor, kərəyağı, şüyüd, cəfəri, keşniş, limon, sarımsaq və duzuq yar. Duzuq yar? Yanında qoyacaq, yeməyin yanında. Hə, onun bir qəlyanı alçı ki. Oğlum, maraqlı, nə pişirəcəksiniz? Buğlama fikirlərsə, çox buğlamaya ait şeyləri yığmışam, bilmirəm, diz yağdım, yığmadım. Buğlamaya aid əslində əladır, amma buğlamada kartof olmuruq. Olmaz.
Yok, buz ətində buğlamada kartof olmur. Biz qoyuruq axı. Hə, siz qoyursa ola bilər. Yəni o ümumiyyətlə bölgələrə görə də dəyişir. Biz də axtan qoyuruq. İkinci komanda Hüseynovalar. Hüseynovalar, ailəsi. Bunlarda əsas çörək. Və burada? Bu kahıdır. Kahı niyə? Salat edirsiniz? Hə. Aha, əla. Salat. Pomidor, xiyar, bəz. Əsas çörək deyək, çörək bolarsa, bəli, hər zaman yeməyimiz, bəli, bəli, hər zaman yeməyimiz, yeməyimiz, qıdamız bərək. Mən çörək çox yiyənəm, onu bilir. Demək, kahı var, balqar biberi, xiyar. Bunlar salat üçündür. Salat üçün. Salat. Bunlardakı buğlama üçün. Onlar da buğlama üçün. Haa, siz iki cür yemək edəcəksiniz. Bir salat eləyirəm, bir də buğlama. Salat və buğlama. Əhsən, əhsən, əhsən. Ancaq pendirdən bir damcı verər düz mənə. Əgər vaxtın sonuna qədər, 40 dəqiqə bitənə qədər, bir yeməkdə 3 ingredient istifadə olunmalıdır bunu deyirəm bir daha. Və onu da bildirim ki, əgər vaxt bitənə qədər yemək hazır olmasa, servisə dadına baxılması üçün masaya yalnız bir yemək gedəcək və yalnız o bir yemək qiymətləndiriləcək. Qiymətdən nə sizin, nə də mənim xəbərim olmayacaq. Bunu biz həftən bir yemək edin. Ən yaxşısı bir yemək edin. Əgər yemək hazır olmasa da, avtomatik olaraq o yeməyin sahibi, o komanda məğlub hesab olunur. Qaydalarla sizi bir daha tanış edirəm. Sizə təqdim olunmuş 3 ərzağın 3-ü də yeməkdə mütləq istifadə olunmalıdır. Götürdüyünüz ərzaqlardan hansınız istifadə etməsəsə, eyb yoxdur. Amma əsas odur ki, bizim verdiyimiz ərzaqlar mütləq istifadə olunsun və mütləqdir ki, vaxtın tamamına qədər yemək hazır olsun. Qaydalar sizə aydındır. Bəli. Və biz başladıq. Buyurun, dostlar. Yeganə xanım, siz xaşlama hazırlayırsınız, Məlikovlar ailəsi isə buğlama hazırlayır. Gənclərlə yarışmaq sizin üçün asandır yoxsa çətin? Asandır işi, nə var ya ben burada? Yəni, sadə, bişirdiyin hər bir şey hazır qaydasında. Zahar dedi ki, illərin, bəli, illərin artıq praktikasını göstərir. Və maşallah Günnar xanım da başlayıb bir-bir göətləri təmizləməyə. Əti də verir ki, zar, sən yavaş-yavaş bunu doğramağında ol. Ət mənlikdir. Və yağından ayır. Yağından ayırsan, niyə? Yağını alt hissədən düzəcəksiniz buğlamaya. Ümumiyyətlə, hazırlayacağınız yeməyin qaydası necə gedəcək, necə hazırlayacaqsınız? Vəzi komandaya şey olmaz. İpucu vermişim olmara. Onlar xaşlama edirlər. İpucu, gördünüz ki, yeganə ham. Neçə il yemək hazırlayırsınız? Mən 15 ildir. 20 ildir. 20 ildir, 15 ildir mən bu işin içindeyim. Mən də 2-3 il. 2-3 il və 20 il. 2-3 il. Baxarıq sonda. Sonda baxarıq. Əsas solluqdur, hə? Əsas əl dadıdır. Əlcək taxmamışam ki, əlimin dadı keçsin yeməyə. Aha, yəni o dadı hissedir. Yumurta elə dadı qəşəng olsun. Amma pomidor yumurta deyirsiniz, Yeganə xan. Pomidor yumurta da asan yemək deyil axı. Əlbəttə ki, hər adam onu bacarmış. Xaşlama ilə buğlamanı səhv salıram əslində. Altdan kartoşka, ət, pomidor, biber, asıqda buğlama, xaşlama. İndi siz hansını edirsiniz? Mən onu edirəm də qat-qat. Mamamdan görmüşdüm, mamam hazırlayanda. Aha, yox, qat-qat yığılan. Mən yavaş-yavaş buğlanaraq bişənə buğlama deyilər. Xaşlama isə xaşlanır. Yəni ki, o pörtlənir, pörtləmə formasa. Pörtləmə də tamam başqadır ya, o da başqa yeməkdir. Kəlapur da başqa yeməkdir. Nəsə qatışdırıram, amma bilmirəm. Axırı daxtı bir şey çıxacaq. Əsas piylərini ayır. Yağlarını ayırırıq. Yağlarını qazan altından düzəcək ki, onu yeməyi daha da yağlı eləsin. Qazanımız da buradadır. Zar, qaynana ilə. Qaynana yeməkləri nə? Münasibəti necədir? Beğenirsən mi? Əla, super. Hansı yeməyi daha yaxşıdır? Hansı yemək yaxşıdır? Hamısın. Hamısı çox dadlı. Hansı yeməyini Günah xandan sorarsınız. Ondan sorarsınız da. Təngəl. Çox dadıb da məndən. Bəlkə də biraz ehtiyat edirsən ki, birdən nə isə ki, nəsə. Olmaz elə, olar belə. Qalaram qaynana yeməyindən də olaram. Həyat yoldaşı yeməyindən də olaram. Deyərlər mənə ki, get özün, o mətbəx, o da sən. Özün üçün yemək. Get qayqanaq pişiriyə. Pişirmirsən mi, ümumiyyətləyim, özün üçün yemək? Sadə yeməklər pişirirəm. Yəni, evdə tək olanda məcburam bir şey pişirməyə. Nəsə hazırlamaq, nəsə... Əsas duxovkada pişirirəm, ət yeməkləri zadə. Elə ən sağlam yeməklərdir, sabada pişən yeməklərdir. Günah xanım nəyi pişirə bilir?
Gülnar borş. Borşu en sevdiğim yemeği borştu, onu da pişirebilmir. Bir defa borş dedim pişir. Yani qatdı, qarışdırdı, her şey kələmi qatdı. Axırda da bozbaş alındı da. Hə, borçun yerinə çuğundur bozbaş. Kələmli bozbaş. Kələmli bozbaş alındı. Yəni xanım, indi illərin praktikası həmişə də özünü göstərmir. İllərin təcrübəsi hər zaman özünü göstərmir. Və görürsən hansı nüansda elə bir səhv olur ki, o səhv sözü əsrinəsində o illərin təcrübəsini qoyur bir kənarda. Bəlkə də belə bir səhv olar ki, o səhvi gəlininiz yeganə xanım düzəldə bilər. Yeganə xanım. Yeganə xanım. Bu böyük qazandı, balaca qazandı eləyə bilərəm. Əlbəttə, balaca qazandı edin. Necə istəyirsiniz? Bizə bir qab yemək lazımdır. Bildim. Necə istəyirsiniz? Bişirin, bizə bir qab yemək lazımdır. Yeganə xanım, nəyə bişirə bilmirsiniz? Demək olar ki, hər şeyi bişirə bilirəm. Qaynamdan. Yox, niyə ki? Hər şeyi demək olar bişirə bilirəm. Amma ən çox evdə yeməyi qaynanam pişirir. Aha, iddiaya bax. Hələ özü də yarışar da, qəşəng. Eh, o mənim əlimdə deyən. Yəni, bacarınızsa, qaynanam dedi ki, özü gələrdə, özü deyər ki, mən pişirirəm. Mən qaynanamla gəlsəydim, neyinəyədi qeynanon görəsən burada? Neyinəcəydi qeynanon? Onda gələk mən də yoldaşımı gətirərdim. Yoldaşım çox güclü povurdu. Həyat yoldaşınız aşbazdır. Bəli. Kebabçıdır. Ooo, niyə həyat yoldaşınızdan gəlmədiniz? O burada deyir, axı. Həyat yoldaşınızda olmadığına görə, təsiflər olsun ki, ondan qatıla bilmədim. Həyat yoldaşınızın yaxşı aşbaz olduğunu hiç şübhə edə bilərəm. Çünki maşallah, maşallah, qaynananızın da əlişi pis deyil. O kino var, Əhməd Ardo, məndən gəlib ona. Amma tam doğru qərar vermişsiniz ki, həyat yoldaşınızdan gəlməmişsiniz. Çünki bura məhz peşəkarların yarışı deyil. Burada yeni peşəkarlar, evlər, xanımlar, ailələr yarışırlar. Peşəkar aşbazları bir həftə olaraq inşallah önümüzdəki aylarda nə zamansa bir həftə təyin edərik. Orada peşəkar aşbazlar öz ailələri ilə yarışarlar. Mən indi bir sual verəcəm. Həmin suala cavabı 404-31-10 əlaqə nömrəsinə zəng edəcəksiniz və o suala doğru cavabı səsləndirdiniz təqdirdə. Sabah siz bura gəlirsiniz və bizdən həm hədiyə qazanırsınız, hədiyə bir məbləğdir. Və hədiyəni qazandıqdan sonra da burada yeməyin dadına baxıb münsifliyə edəcəksiniz. Günün qalibini siz seçəcəksiniz. Sualım isə çox sadədir. Acı biber var. Acı biberi bir çoxlarınız sevir də, bir çoxlarınız ondan həssaslığı var deyə, allergiyası var deyə uzaq qalır da. Acı biberin acılığı nədən gəlir? Acı biber acılıq verən nədir? Bax, bu sadə suala cavab verin. Gəlin, sabah siz burada münsif olun, həm də bizdən hədiyə qazanın. Yeganə xanım. Bəli. Bəli, şirin. Gəlinlərin hər zaman bir nədəsə həssaslığı olur. Hansısa incə bir nüanslar olur ki, o xırdalıqlarda axsıyırlar. Qaynana da kömək istəyirlər. Görürlər ki, qaynana ona köməkli eləmir. Müəyyən hissələr var ki, bacarmır da, neyləsin? Olur da, ana öyrətsə də. Sizdə də yəqin olub da, baxdın ki. Necə? Sizdə də yəqin olub, baxdın ki. Hə, əlbəttə ki olub, bəs nə? O qədə olub ki. Qaynananızı xatırlayırsınız? Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bir gün qaynanam təzə ailə qurmuşuq, üzr istəyirəm. Mən bilmirdim, evdə yemək pişirməmişəm heç vaxtı. Evin böyüyü olmuşam deyənə Nazımla oynayıblar. Səhər açıldı, durdum, gördüm stolun üstündə nədir, kələm, kələmə aid olan şeylər var, borşa aid. Dedim, ay Allah, bunu niyə qoyurlar görəsən? Durdum, birim qızına zəng elədim. Dedim, ay hədiş, bəs belədir, ona da buradan salam deyirəm, o mənə həyatı örgədib, hər şeyim. Dedi, ay qız, nə var evdə? Dedim, bunlar, bunlar, bunlar. Dedi, göt kələmi belə doğram, borşun sursatını, hamısını. Mən də nə qədər cəhiz qazan aparmışam, hamısını işlətdim. Bir dənə o bu, heç gizdə yoxdur evdə. Pişirdim bunu, hasilə çıxartdım, deyinə dün, duz vurdum buna. Mən vurarım, deymə. O yan, bu yan. Neysə, qafa açıldı, gəldilər evə. O dedi, o nə qəşə iyi gəlir, bu dedi, nə qəşə iyi gəlir. Qeynatam rəhmətli dedi ki, qaynamın adını çəkdi, gəlmişdi evə səriyə, xoraya o pişirib. Mən də heç nə demirəm də, deyirəm, birdən deyərəm, həfiz çıxar, mənlə dalaşarlar. Neysə, dedim ki, yox, o gəlmişdi, bu gəlmiş, axı, bu xoraya kim pişirib? Dedim, mən pişirmişəm, ay, papa, bilmirəm, daha necə eləmişəm, qorxa-qorxa.
kavga etti ki müsibet. Bunu iyi birinci mertebeden gelirdi. Allah'ın dostun. Işık yağdı. Böyle. Bu da birinci yemeği. Ondan sonra kaynanam geldi ki bu çömçeye bu da sen. Ben çıktım mətbəxtdən. İnandırım sizi ki kaynatayla kaynana bir olublar. Vallahi. Kaynana deyib ki sən Allah kişi. Mənə bu mətbəxtdən qutar. Vallahi. Bir tər yaxşı da olmasa təriflə ki. Bəli, bəli. Kızım əladır filan da qoy mətbəx qalsın onun boynunda. Yavaş yavaş ödənər də. Yo, sonra özüm başladım elədim. Sonra çox xoşladılar mən yedib pişirdiyim şeyləri hamısını. Bəyəndilər. Bəyəndilər. Bəyəndilər və o da bax bu günə qədər gəlir. İndi görə bugünkü yeməyi necə olacaq? Günay xanım, borç pişirməyə nə var? Onda uşaq idim, indi pişirə bilirəm. İndi pişirə bilirsiniz, pişirə bilirəm. Onun əsas bir qaydası var, bəli. Onun atma qaydası var. Qırmızı çıxmağı üçün, onun dadlı alınması üçün. Axı burada nədir ki sizi qorxudur ki? Onda gənc idim, cavan idim, indi pişirə bilirəm. Artıq səhvi bir dəfə eləyirəm. Bala da, maşallah, Allah saxlasın bütün balaları. Qızınız da böyür, onu da xoş-xoş deyir. Sulu yeməkləri xoşlayır. Nənə sən borç. Nənə hazırlayam. Nənə hazırlayam. Sizin necə? Mətbəxtdə maraqlı bir başınıza gələn hadisə olubmu? İlk günlərdə, ailəliyin ilk günlərində mətbəxə ilk dəfə keçdiniz. Ümumiyyətlə, nə hazırlamışsınız ilk dəfə yemək? Tost hazırlamışım da ilk dəfə. Ondan başlamışım, tost hazırlamaqdan. Yəni, subay vaxtı heç yemək pişirmirdim. Başa düşürdü ki, nəsəl çətin bir şey keçsə, o da orada. Ən yaxşısı bu. Onu mən sizin üçün yandırıram. Və bugün ilk verilişimiz olduğu üçün sonda yeməyi qiymətləndirməyə xüsusi qonağımız gələcək. Xoş gəlin. Bəli, o xüsusi qonaq sizin yeməyinizi qiymətləndirəcək. Mən isə bir sual verdim ki, acı biberə, acılı verən oradakı. Acı biberə, acılı verən nədir? Bu suala doğru cavab verən 404-31 ona zəng edir və sabah o burada münsif olacaq. Sabah yemək olar, eləyin, bax, var da. Necə istəyirsiniz? Bizə bir yemək lazımdır. Bizə bir yemək lazımdır. Və həmin insan sabah bura gəlib münsiflik edəndə bizdən 50 manat qazanacaq. Və biz ona 50 manatı bax burada təqdim edəcək. Həm yeməyin dadına baxıb qiymət verəcək, həm də əsas məbləği həftənin sonu üçün artıracaq. Necə artıracaq? Sevdiyi meyvənin rəsmini, şəklini seçəcək. Həmin meyvənin arxasındakı həmin o lövhədə siz onu görəcəksiniz, birazdan gelişimizin sonuna yaxın onu görəcəksiniz. Biz o lövhəni açandan sonra arxasında hansı məbləğ varsa, o məbləğ əsas məbləğin üstünə gələcək. Qarşı komanda artıq hazırdır ya. Qarşı komanda... Demək olar ki... Tələsir də, tələsir. Yeməyi artıq boyub. Mən tələsi yox sevdiyinə hazırlayıram. Aha, burada da yeməyiniz hazır. Bütün əti hamısını duzladınız. Hər bir şeyi başa düşdüm, ay Günah xanım. Bunu niyə duzlayıb istiyotlamışsınız? Onu da vurdum içinə ki, sümin dadı da çıxsın. Hə, sümin işləyəsi, işləyəsi, yanır. Bəli, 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 o da işləyəcədir. İsti suyu var, çay da var, ürəyini istəsin, mən sizin üçün çay da istəyəbilərəm. Bir damcı su lazımdır. Öz mətbəxiniz kimi. Arada bir zəngimiz var, mənim verdiyim suala cavabı tapan deyirsən var. 404-31-10 əlaqə nömrəmiz idi. Necə? Mahizər xanım. Ooo, nə qəribə ad var. Mahizər xanım. Alo. Salam eləyəkim, Mahizər xanım. Salam, mənim. Xoş eşitdik sizi. Çox sağ olun. Uğurlar arzulayıram sizə yeni mövsümdən əlaqəli. Təşəkkürlər, təşəkkürlər. Mahizər xanım, səsinizdən uğurlu xanım oxşuyursunuz. İnşallah səsiniz də bizim verilişimizə uğur gətirər. Çox sağ olun. İlk verilişimizdə... İlk zəng sizdən gəldi, ilk tamaşaçı zəngi sizdən gəldi və əminəm ki, ilk tamaşaçının da cavabı doğru olacaq. Deyin görək, acı biberin acılığı nədən gəlir? Acı biber acılıq verən nədir? Məncə, pərdəsidir acılıq verən. Pərdəsi. Harası yeganə xam? Bir dənə yeganə xamı göstərsin. De, burada telləri var, o da qoyamış. Ortası da belə yanaq. Yəni bu. Bu yox da, pərdədir, ortası belə var. Saplaq isə. De, baba, bu da, bu da. Yox, yox. Açaq onu. Deyək ki, bura. Hə,
Acılığı buradan gəlir. Buralardan gələndə acı yoxdur. Bəli. Doğru cavab vermisiniz. Sabah sizi burada gözləyirəm. Demək olar ki, 50 manatı artıq siz qazandınız. Cavab artıq doğrudur. Sabah sizin münsibiniz təyin olundu. Mazəl xanım sabah gələcək bura və sizin yeməyinizi o qiymətləndirəcək. Gəlsin, görək nə deyəcək. Baxın, onu hindidən könlünü almaq lazımdır. Mazəl xanım, 50 manatı artıq qazanmışsınız. Sabah sizi burada gözləyirik. Həm münsif qismində iştirak edəcəksiniz, Xəzər televiziyasında gələrkən şəxsiyyət vəsiqənizlə birlikdə gələcəksiniz. Mətbəxin ağasında burada yeməyin dadına baxıb qiymət verəcəksiniz. Həm 50 manatı alacaqsınız, qazanacaqsınız, həm də qazandıracaqsınız. Hansı komandaya qazandıracaqsınız, bax onu bilmirik. Heç siz özünüz də bilməyəcəksiniz. Niyə görə? Çünki qarşınıza qoyulacaq yeməklərin kimə məxsus olduğundan bir xəbər olacaqsınız. Yalnız və yalnız yeməyin dadına baxıb yeməyə qiymət verəcəksiniz. Yəni, hansısa komandaya yox. Yalnız yeməyə qiymət verəcəksiniz. Burada qızğın söhbət edir. Duruyaq, zəhmət olmasa. Duruyaq oradadır. Sizinkilər oradadır. Bəli, oradadır. O yanda günə baxan yağıdır, bu yanda qarğıdalı yağıdır. Bəli, o qarğıdalı yağıdır. Biz artıq birinci hissənin sonuna gəlib çatırıq. Həyəcan daha da gərgindir. Daha çox mən bu istiliyi, bu hərarəti sağ tərəfdən hiss edirəm. Çünki Günar xanım sanki çox həyəcanlıdır. Zarla birlikdə burada... Sobanın istiliyidir, hə? Sobadan gələr istiliyidir. Sobadan gələr istiliyidir. Amma heç narahat olmayın. Qazanı yıxdınız, boşaltdınız, yenidən yıxdınız. Qazanımız balaca gəldi. Balaca gəldi, ona görə. Qonağı çox olacaq. Qonağı. Əsr odur, deyirək, bu xəmir ələ çox suaflayacaq. Ondan olmasın. Həy, gələ xəmir. Amma maşallah, yaxşı iş deyilir. Amma mən çox bacarıqlıyam, qaynlama oxşadığıma görə. Yaxşı, dayı, gözə gələrsən, deyən görək. Gözə gəlməmək üçün nə eləmək lazımdır, hansı yeməyə bişirmək lazımdır, hansı üsullar var, onu yegənə xanımdan birazdan öyrənəcək. Qısa reklam arası var, reklam arasından sonra biz buradayıq. İlk verilişin ilk komandalarda Məlikovlar ailəsi ilə Hüseynovlar ailəsidir. Gəlin qaynana və həyat yollaşı. Birlikdə yarışırlar. Ətir çox gözəl gəlir. Bəli, ətir çox gözəl gəlir. Duz yenə əlavə elədiniz. Amma bayaq əlavə etmişdiniz. Çox duzlu olar, ha, bir də. Sözü az idi ki. Tadına baxmısınız? Yoxdur bu. Hələ hazır. Dökə bilmirdi, sıxə bilmirdi. Aha. Buzu-buzu olan getirək. Yox. Bizdə yox. Olmaz. Bizdə yoxdur çünki. O duzdan istifadə edirsiniz. Bir duzdan. Problemin. Aha, eləyin. Razdan istifadə edin. Bəlkə bir qarşı komandandı yeməyə qarda baxasınız. Mənə qarşı tərəfdar. Siz də baxa bilərsiniz. Hələ ki, müsibimiz yoxdur. Yeganə xanım, bir də siz dadına baxın. Düzdür, hələ bişməyib. Onun bişməsi rahat bir 20-25 dəqiqə baxırlar. Əzir bütün kartoflar. Bir damcı da şey burada, sarkıq buna. Sən niyə gedib? Yox. Kərkət yanıma. Gəlliniz deyir ki, niyə gedib qarşı komanda köməkliyə edirsiniz? Dedim damcı sarkıq buna. Gəlin, baxın dadına. Dadına baxa bilərsiniz, buyurun. Bir qaşıq götürün. Qaşa deyil, laf əladır. Qaşıq götürün və dadına baxın. Görün necədir. Haşlama elə olmalıdır da. Düzdür, salat da hazırladı Yeganə xanım. Niyə qaşadır ki, gül kimi bəyim? Ooo, bütün qarşı olur. Özü sarılır, sarı kök. Sarı kök görürsünüz. Siz sarı kök görməmişsiniz. Çünki sarı kök əla. Düzü necə dəmək? Yeməyin ətini də qəşən gedir. Düzdə elə yemək var ki, mən qızıma uşaq vaxtı belə əzib pişirirdim ki, balaca deyilsin. Həlimli olsun. Çox rahatmışsın. Aha. Yəni, qalib bizik də. Doğrudan. Dadı yoxdur. 100% bizik, bizlik. Qalib sizsiz, amma vaxtımızın bitməsinə az qalır. İnşallah pişər. Yeməyiniz tam olaraq pişir, o vaxt zərf çatacaq. Nə pis dad verir. Tuzludur. Yes. Doğrudan necədir? Yəni, xanımın ürəyinə xal saldınız. Yəni, xanım qanı qaraldı. Yeganə xanımın ürəyinə xal saldınız. Heç nə olmaz, həmişə dadım getdi, bir ay olsun. Yeganə xanım, canan dadında nəsə? Mən dadına baxmam, mən qoyun əti yemirəm, davlenim qalxır, ona gödənim baxsın. Hər şey yaxşıdır. Bəs Yeganə xanım, siz necə? Yaxşıdır hər şey. Nəsə, o dadına baxandan sonra belə? Yox, sadəcə onların fikrinə görə baxdım ki, bəlkə həqiqətən də nəsə var, amma gördüm, yox. Bir sarı kök var. Mənə çox maraqlı gəldi. Orada nə? Yox, bir dənə dadına baxa bilərsiniz. Ver mənə. Usta kimi, amma bildirməyin. Mənə əslində dadına baxa, amma burada
dadına baxa bilmərəm qaydaları. Poza bilmərəm. Mən burada heç bir yeməyin dadına baxıb fikir söyləyə bilmərəm. Amma bu bilirsiz nə yaxşıyır? Kabaçki falan uşaqlara mən bişirirdim. Brokli falan. Kopya ona yana oxşuyur. Acılığa yol vermeyin, tamam. Gözün limonu tez qatmısınız deyə. Limon acılığı var. Qabığın acılığı var. O yeməkdə deməli acılıq çoxdur. O limon qatmısınız. Maraqlıdır ki, görək hansı evdə mətbəxin ağası kimdir? Görək. Biraz xoğdur ona. Biraz bol şeylər də pişdim, biberlər. Mən deyim ki, buğlama xaşlama dadı var ha. Biraz da fərqliliyi saxlamaq lazımdır ya. Hə. O fərqli, osa. Bayaqdan deyirsiz ki, buğlama xaşlama. İndi buğlama da xaşlamadır. Yəni fərqini bilmirəm, amma evdə pişibdə, evdə belə görmüşəm. Prosta adlarını bilmirəm, buğlama ad olsun da, ad olsun deyə. Yəni ad bilmirəm, o qədər dərinliyinə getmirəm. Əsas gördüyüm evdə budur. Mən deyim ki, mən nə fikir söyləsəm belə, mənim fikrim burada yeməyin qalib olması üçün əsas fikir deyil. Bəli. Çünki əsas bizim münsifimiz olacaq. Münsif gəlib yeməyin dadına baxacaq, o dada baxandan sonra bizdən 50 manatı qazanacaq, sizi isə qazandıracaq. Yeməklər necədir, necədir? İkisi üçün də doğrudan da deyirəm, normaldır. Hər ikisi normaldır, hər ikisi də yaxşı bişmələr. Yeganə xanım, hər şeyi başa düşdü. Bu çörəyi nə üçün götürdünüz? Nə bilim, evdə elə bilim, evdəyəm, süfrə düzəldim, çörəyi yiyəcəm, ona görə götürdüm. Ümumiyyətlə, bazara gedəndə nə olmazsa olmaz? Çörək olmazsa olmaz. Çörək olmazsa olmaz. Çörəkdir, sudur uşaqlar üçün alıram. Çörəksiz olmaz. Bu fikirlə razısınız siz də. Bazara gedirsiniz. Günlər xanım sizə bazarlıq listi göndərir. Bazarlıq siyahısı göndərir. Bazarlığı ümumiyyətlə siz edirsiniz, yoxsa Günər xanım? Özüm. Bazarda məhsul olarkən nə olmazsa olmaz? Şirniyyat, uşaq üçün konfet. Uşaqlar üçün konfet. İlk növbədə evə girən kimi paketlə. Hə, bu uşaqlar konfeti doğrudan da çox sevirlər. Və nə qədər onlar üçün mən də özüm də hazırlayıb. Bir də görsən istəyər istəməz, onlar görsən hansısa hazır paketlərdən konfet alırlar. Amma mən neynirəm? Həmin o paketlərini özün götürürəm. İçərisində özüm bişirdiyimi qoyuram, qəşən bağlayıram, verirəm onlara. Evdə yiyirlər ki, datdır, ləzətdir, belə fərqlidir. Hansısa yerə qonaq gedəndə həmin o paketi açırlar, görürlər, yox, datdır, həmin o dat deyil. Yəni, uşaqda artıq bir dadların dəyişiminə qarşı bir travma kimi qalır. Onu görə də... Əslində, biz də vermirik. Qazlı, şirin içkilər var. Aha. Onları icazə vermirik uşağa içməyə. Ancaq su, təbii, normal. Yəni, ziyandır. Zarım ədə yaxşı bazarlıq edir. Çox geç-geçir. Bir pomidoru 100 dəfə baxır. Hər ətrafını baxır. Onun hər tərəfi qəşə olmalı ki, onu alsın. Pomidoru 2 saat baxır, baxır, baxır. Qoyur kloka, sonra fikrini dəyişir, bir də çıxardır, bir də belə baxır, baxır vidinə. Hamısı ideal olmalıdır, eyni formada. Onun nə hepsidir ki? Çox əsəbləşdirilmə ondan bazarına gedəndir. Xətkeşim yoxdur, xətkeş nəzərdir. Ölçülər üzrəyəsi. Yeganə xanım, əvvəllər bazarlığa daha çox evin ağır şeyləri gedərdi. Yəni, onlar ətin hansı yeri olmalıdır, bazarlıqlar necə olmalıdır, bunlara diqqət edərdilər ki, nəyi almaq lazımdır. Bazarlığı evdə siz edirsiniz, yoxsa? Mən edirəm. Özünüz edirsiniz. Mürəbbə vaxtında hansı meyvələr alır? Hər şeyin. Əti də özüm alıram, bilirəm hansı yeri yaxşıdır, o yerindən alıram. Bel ətini alıram alanda, sonra boyun ətini alıram. Sonra bu andrikotun o yabıçqaları var, o yerini alıram bozbaş pişirəndə, bilirəm onları nədir. Artıq payıza doğru gedirik və bir çox bina evində yaşayanların eyvanlarında, həyət evində yaşayanların dəhlizində, həyətlərində, zirzəmisində və yaxud da dəhlizində xüsusi onların belə rəfləri olur ki, orada yığırlar. Sizdə də varmı o bankalar yığılır? Bəli, yavaş-yavaş yığıram, pişirmişəm varinələrdən. Qoz varinəsini tutmuş, əncil varinəsini dinli sezonda pişirmişəm. Bəh, bəh, bəh. Hər şey pişirmişəm, var hamısından. Nostalgiyalıqla inşallah işlə yiyəsiniz. Qaynalarla bir daha sizə təkrar edirəm. 3 ingredient təqdim etmişdim. Həmin o 3 ingredientin hər üçü, hər biri yeməyin içində olmalıydı. Vaxtımızın bitməsinə az qalır. Birazdan yeməklərin servisini istəyəcəm. Servisini bilirsən. Və ailələr, siz də iştirak etmək istəyirsinizsə, o zaman 050-259-59-71 WhatsApp nömrəsinə yazırsınız, qeydiyyatdan keçirsiniz və gəlirsiniz, burada iştirak edirsiniz. Ana, bala, ata, oğlu ilə bir sözlə, ən yaxın ailə üzvünüzlə gəlirsiniz, 5 gün yarışırsınız, 2000 manat buradan mükafatla gedirsiniz. Bir qazan yemək və qazancınız 2000 manat. Odur ki, gəlin, siz də yarışın, iştirak edin, vaxt beləcə mükafatı bizdən qazanın. Və bir sual verdim. Suala cavab verən iştirakçımız isə Mahzər xanım idi. Sabah
Xəzər sivilizasiyasına gələcək və burada bizim verişimizdə iştirakçılarımızın hazırlayacağı yeməyə o qiymət verəcək. Amma o da bizdən əli boş getməyəcək. O artıq 50 manat bizdən qazanıb. Bugün isə yeməkləri qiymətləndirmək üçün xüsusi qonağımız olacaq. Çünki bugün ilk efirimizdir və ilk efirdə də xüsusi bir qonağımız gələcək. Qonaqdan hələ mənim də xəbərim yoxdur. Dostlar deyiblər, bu da sənin üçün bir sürprizdir. Görək kim gələcək. Bizim yəqin ki, həmkarlarımızdan, əməkdaşlarımızdan, dostlarımızdan, çünki biz Xəzər ailəsi olaraq hər zaman bir-birimizə dəstəyik, hər zaman bir-birimizin işində yararlı olmağa çalışırıq. Yeməklər demək olar ki, hazırdır, servisə hazırsınız yoxsa? Vaxtımıza bitməsə nə qədər qalıb ümumilikdə? Yaxşı bir şey. Aha, vaxtın bitməsinə haradasa 4-5 dəqiqə vaxtımız qalıb. Yeməyin... Qoy belə də yaxşı ət pişsin, rahat. Yeməyin hazır olması üçün siz yavaş-yavaş yeməkləri servis edin, istəyirsiniz. Tamam, xodun bir damcı. Allah. Məndə əlcəvi, yox, verin. Verin ki, belə qoy ət yaxşı pişsin. Bu belə, oy, başda. Bu belə sulu yaxşıdır, yoxsa... Özünüz... Seçim edin. Necə köynünüzə xoşsa. Bax, sizin qablarınız bəli bunlarda. Sizin isə servis qablarınız burada. Siz yeməkləri servis edin. Bizimkində xoşdaşımızı alın. Rıbam xoşda pişsin. Aha. Bunlar pişməsində olsun. Vaxtımızın bitməsinə çox az qalıb. Mən sizə iki nömrə təklif edəcəm. Təşəkkürlər, Rav. Burada iki zərf var. İki nömrə var. Bu nömrələrdən birini bir komanda seçəcək, avtomatik olaraq digərini də bir nömrə olacaq və sizin qarşınızda da iki qutu olacaq. Qutularınızı da verin. Bu, Məlikovlar komandasınındır. Bu isə Hüseynovalar komandasının qutusudur. Bu qutu sonda sizi qalib edəcək. Necə qalib edəcək? Bu qutuların içərisinə hər gün bu zərflər atılacaq. Bu zərflərin içərisində də sizin seçdiyiniz rəqəmlər olacaq. Zərflərin arxasında günlər qeyd olunacaq. Bazar ertəsi, çərşənbə axşamı, çərşənbə, cümə axşamı və cümə günü. Hər iki zərfin arxası, bax belə, qeyd olunmuş şəkildədir. Qutuları biz cümə günü açacaq. Bundan savayı gələcək müsibimizin xüsusi sandığı olacaq. Onun rəqəmləri sandıqda olacaq. Mən zərfləri göstərmək istəyirəm ki, zərflərin içi boşdur. Və hörmət əlaməti olaraq, əgər qarşı komandanda etirazı yoxdursa, mən bu nömrənin seçilməsi üçün birinci yeganə xanıma müraciət edirəm. Hansını istəyirsə seçin? Ya, bismillah. Rəqəm 2. Sizin yeməyinizin rəqəmi olacaq 2. Siz isə 1. Həmşəkin 1 olsun. Zərfin içərisində qoyun. Və atın bu qutuya, Yeganə xanım. Xeyirli olsun. Oyunçu aparsın. Bu həm oyunçu məsələsidir, həm qismət məsələsidir. Bir nömrəni də siz zərfin içərisində qoydunuz. Atırsınız öz qutunuza. Bazar ertəsi bir nömrə sizin nömrə olaraq atıldı qutuların içərisində. Vaxtımızın bitməsinə 10 saniyə qalır. İlk gündür. Biraz da sizin üçün vaxtı orada artırır. Bu servisləri bitirəsiz deyə, amma servisi tez bitirin. Tez-tez-tez servisi edin. Yaxşı-yaxşı servis edin. Böyük qaşıqlar var. Bax, arxanızda böyük qaşıqlar da var. Onlardan götürə bilərsiniz. Burada kəhkir də var. Ondan istifadə edə bilərsiniz. İki bir dənə qaşıq gətir mənə dağıdır. Servisiniz gözəl olsun, qəşəng olsun. Tələsmədən, rahat-rahat, yaxşı-yaxşı onu servis edin. Çünki müsibimiz ola bilər ki, yeməyin servisinə də qiymət versin. Bəh-bəh-bəh, qəşən bir təndir çörək istəyir ki, batırasan buna, bir-bir onu nuş edəsən, yesən. Aha. Yeməyiniz hazır. Sizin də yeməyiniz hazır. Son 5, 4, 3, 2, 1, vaxt tamamdır. Vaxt tamamdır. Və yeməklər tam olaraq hazırdır. Mən bu yeməkləri servis masasına aparıram.
Gələcək münsifimizin heç bir yeməkdən xəbər yoxdur. Bilmir hansı yeməyi, hansı komanda hazırlayıb. Amma mən nömrələməyə görə Məlikovlar ailəsinin hazırladığı yeməyi öz seçdikləri rəqəmin arxasına qoydum. Hüseynovların hazırladığı yeməkləri isə öz seçdikləri 2 rəqəminin arxasına qoyduq. Və bunların dadına münsifimiz baxacaq. Münsif yeməklərin dadına baxmamışdan qabaq. Bax, gördüyünüz bu lövhədən sevdiyi, istədiyi, seçdiyi bir meyvəni adını səsləndirəcək. Həmin meyvəni mən o lövhədə açacağım. Arxasında hansı rəqəm olsa, əsas məbləğ 1000 manatın üstünə o məbləğ gələcək və sonda o məbləğ 2000 manata qədər yüksələ bilər. Həftənin sonunda da o 2000 manatı hansı komanda qalib olacaq? Bax, onu biz münsimimizin təyin edəcəyi yeməyin rəqəmi ilə və iştirakçıların seçdiyi rəqəmlərlə uyğunlaşdıraraq onu təyin edəcək. Bunu həftənin sonunda görəcəksiniz. Hələ isə qonağımızı dəvət etmək istəyirəm. Əməkdaşımız və hər zaman o xüsusi günlərdə, mənim xüsusi günlərində hər zaman mənim yanımda olan, mənə dəstək olan bağ havası və evdəkilərə salam verişin aparıcısı Aytəkin Mərdanova bugün bizim xüsusi qonağımızdır. Aytəkin, xoş gördük, xoş gəlmişsən. Xoş gördük, xeyirli uğurlu olsun. Hər zaman olduğu kimi. İşərli olsun, nə xoş ki, yeni mövsümdə uğurlar arzu edirəm. Gözəl bir dekorasiya ilə gözəl bir verilişlə tamaşaçıların qarşısındasın. Ağam verilişində həmişə yemək var. Yeni mövsümdə sənə də uğurlar. Bilirəm ki, hər zaman olduğu kimi verilişlərində dəyişikliklər edirsən. Hər zaman olduğu kimi sən də fərqliliklərə üst tutmağı xoşlayırsan. Sənə də uğurlar, Aytəkin. Və bugün, buyur, buyur, burada dayan. Əslində, xoşdur ki, ilk verilişdə qonaqsan. Çünki mən belə məqamlara diqqət edirəm ki, gedəcəyim ev kimin evidir? Mənə o il ərzində hansı uğuru gətirəcək? Ağa, sənə də uğurlar arz edirəm. Yəni, hər zaman tamaşaçılar sevir ki, ağanı izləsinlər Xəzər televiziyasında dadlı-dadlı yeməklərin menyularını qeyd etsinlər. Hər birinizi salamlayıram. Xoş gördük sizi də. Bugün komandalarımız yemək hazırlayıblar. Yarışıblar. Sənin bu yeməklərin heç birindən xəbəri yoxdur. Hansı komandanın hansı yeməyi hazırladığından xəbərin yoxdur. Bəli, yəni mənə də sürprizdir. Amma yeməklərin dadına baxmamışdan qabaq, Aytəkin, bax burada cürbəcür nemətlərin şəklini görürsən. Düzdür. Bu nemətlərdən hansını çox sevirsən? Çünki bu nemətlərin arxasında bir məbləğ gizlənir. Həmin o məbləğ sənin seçəcəyinə görə o məbləğ bizim komandanın hansı komandakı qalib olacaq? O komandanın balansını artıracaq. Balans 1000 manatdan başlayır və əsas məbləğ 1000 manatdan başlayaraq üzərinə hər gün gələcək münsifin seçəcəyi məbləğə görə artacaq. Hansı meyvəni çox sevirsən sən və ya da hansı sənə çox xoş gəlirsə onu denə. Mən onu açım. Nar. Sirli olsun. Nar, nar, nar. Narı çox sevirəm. Nar haradadır? Yuxarıda. Bayanın nar axtarım burada. Nar elə bir meyvədir ki, yəni onu açırsan içində dənəcikləri çoxdur. İnşallah ki, məbləğ də çox olar. Narın ağzında nə var? Aha. Narı seçək, yoxsa? Yön seçək, mən narı istəyirəm. Yəni, əgər seçim mənimdirsə, nar. Aytəkin, bilirəm, əlin uğurludur. Ona görə istəyirəm ki, birinci elə lövhədəki birinci xananı elə sən açarsan. Nar olsun, nar, buyur. Yəni, göstərmək olar da. Əlbəttə, aç görək, hansı məbləğdir və əsas məbləğin üstünə nə qədər... Vay, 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 vay. Eybi, nə ola, hər şey birdən başlayır da. Gəlin, mən... Min bir gecən ağlı kimi. Xeyr, aha, mən bilmirəm ki, o biri... Narın o qədər dənəcikləri olan nara necə həvalə edib sizin bu Rauf? Mən başa düşə bilmirəm. Bir manat onun üstə gəldi, oldu 1001 manat. Əsas balansımız oldu 1001 manat. Buyur, Aytəkin, zəhmət olun. Servis masasının arxasından bunların dadına bax. Əslində eyni yeməkdir, hə? Bəli, hansı xoşuna gəlsə, seçdiyin rəqəmi qətiyyən səsləndirmə. O rəqəmi sənə bir balaca bir kağız verəcəm. O kağıza yazıb öz münsiflər sandığına atacaqsan. Amma o birazdan olacaq. Hələ də yeməklərin dadına bax. Sən baxmışsan, ağa? Mən baxmışam. Amma fikir söyləyə bilmərəm. Əsr bağ yeməyi deyək. Əsr elə bağ yeməyi. Rahat-rahat oturasan. Heç birinə fikir bildirmirsən. Hansı yaxşıdır, hansı xoşuna gəlmədi, hansı duzludur, hansı şiddir, heç bir haqqında fikir söyləmirsən? Duzlu şiddir, elə olsun ki, ədalətli olsun. Aha. Tam dadına baxam.
dadına. Növbəti yeməyin dadına da bax. İstəyirsənsə bir balaca su iç. Yox. Ağız dadının qarışmasın deyərə. Belə səbirsizliklə gözləyir. Mən həqiqətən də çox səbirsizliklə gözləyirəm. Çünki bu maraqlı yeməklərdir. Belə yeməklər... Hər ikisinin dadına baxdın. Aydındır, yenidən dadına baxmağa ehtiyac var? Yox, ehtiyac qalmadı, çünki artıq dadı hiss elədim. O zaman, hörmətli münsifimiz də hörmətli iştirakçıların yerini dəyişirik. Aytəkin xanım, arxaya iştirakçılarımız qabağa gəlin. Və mən Aytəkin xanıma bir sandıq, o sandıq ki, o münsiflər sandığıdır. Bir vərəq, bir qələm, bir də arxasında bazar ertəsi yazılmış. Bir zəhv verirəm. Aytəkin, mən qarşıya keçdikdən sonra ora öz seçdiyi yeməyin rəqəmini yazacaq. Bax, bu zərfin içərisi boşdur. Bu zərfin içərisinə həmin o kağızı bura qoyacaq. Daha sonra bu sandığın içərisinə atacaq. Bu sandıq münsiflər sandığıdır. Amma bir məqamı qeyd edim ki, doğrudan da hər iki yeməyin dadına baxdım, fərq var idi. Yəni, o deri ağız dadına uyğun, mən də ağız dadımı çox yaxşı bilirəm. Ona görə də tam ədalətli şəkildə mən qiymətləndirəcəm. Mən keçirəm qarşıya və əziz, dəyərli iştirakçılar, bir söz soruşum sizdən. Ümumiyyətlə, hansı buğlamada, yeganə xanım, hansısa buğlamada zəncəfir görmüsünüz? Yox, mən də görməmişim. Səncə vurdum da. Zəncəfirlə heç vaxt ümumiyyətlə buğlama zəncəfirlə olmur. Niyə görə olmur? Buna görə ki, zəncəfir ona acılıq verir. Əgər zəncəfir başqa bir məhsulla, sitrus meyvəsi ilə birləşirsə, məsələn, limonla, onun acılığını daha da artırır. Və belə qarışığı, belə birləşməni yemək içərisində istifadə etmək olmaz. Məndən olsa, açığını deyim, iki yeməyin ikisini də seçməzdim. Heç birini seçməzdim. Yəqin ki, icvəsməni. Amma münsifimiz birini seçdi. Yəni, dadına baxmamışsan, ağa. Dadına baxmışam. Çox dadlı yeməkləri idi və fərqi var idi. Fərqləri var, bəli. Zərfi, zəhmət olmasa, sandığın içərisində at, Aytəki. Aha, əla. Hər birinizə təşəkkür edirəm. Oyunumuz bununla bitmir. Sabah yenə də eyni vaxtda burada biz sizinlə yenidən yarışacaq. Hansı məhsullar olacaq? Hələ bilmirik. Amma mən bilirəm. O məhsulları mən sizin üçün gizlədəcəm. Sabah görüşmək ümidilə hələlik. Aytəkin, təşəkkürlər. Uğurlar, sağ olun. Thank you.